Arkamız kayır bir daha. Bugün bizim 15. dersimizdir. Bugünkü dersin mövzuları deməli, əvvəlki dersden bəzi şeyler kalmıştı əsas. Onlara baxacaq. Hamısı bir-birinə aid mövzulardır. Excel'de deməli, data hissəsində votif analiz hissəsində olan deməli, seksiyonlarından baxacaq ki, bir-bir hansı əməliyyat, hansı komandanı icra edir. İlkin olarak en sadesinden başlayalım. Bu goal seek'le bağlı. Geçen defa bununla bağlı danışmıştık bir kadar. Sadece şimdi de yeniden bir üzerinden keseceğiz. Çünkü her üçü deyelim ki, hem senaryo manager, hem solver birbirine bağlı olan hisseler arasında. Ameliyatlardır ve Excel'de de eyni menyonun deyelim ki, tərkibinde olan hisselerdir. Birinci ile bağlı deyelim ki, hem sadedir, hem de diğerlerinden farklı olarak burada ancak bir kriteriya üzerinden deyelim ki, geçişatı aparma olur. Ancak bir kriteriyanı değişip, neticinin deyelim ki, değiştiğini görmek olur. Misal üçün, belə bir cədvəl görək, ekranda hal-hazırda adi, deyək ki, ipotekanın hesablanmasıdır. Bunun da formulası burada yazmışam. İndi formulayla da tanış olacaq. Misal üçün, belə deyək ki, mənzilin qiyməti 100 min olsaydı, ilk önləşdə onun 30 min olsaydı, misal üçün 30%. Burada dəyişilib, bunu dəyişək, bu çıxılsın, deyək ki, bu qədər. 70 min olsaydı, misal üçün, kredit məbləğ. Faiz dərəcəsində deyək ki, 8%-dən olsaydı, müddət, deyək ki, standart 25 illik olsa, 300 ay olarak, yani ki, payment'i necə hesablaya bilərik? Bunun için, yani ki, aylık ödənişleri. Belə bir formula var, payment formulasında. Birinci rate seçirik. Rate seçəndən sonra fikir verin, rate'de belə bu qayda seçməyəcəyik. Çünkü her ikisi birbirine uyğunlaşmalıdır. Misal üçün, burada biz müddəti aylık göstermişik, ama faiz dərəcəsi burada illik. Ona göre her ikisi eyni base'de olmalıdır. Ona göre illik faiz dərəcəsini biz aslında 12'ye bölsək, dolayısıyla aylık faiz dərəcəsini tapa bilərik. Ona göre birinci, deyək ki, funksiyanın birinci içerisinde olan seçtiğimiz kriteriya da burada 12'ye bölürük bunu. Sonra keçirik, deyək ki, ikinci hissiyaya, number of period istəyir bizdən. Burada da 300 seçirik. Ve bizden deyək ki, indiki məbləği soruşur. Onu hesaplayandan sonra bir şey fikir vermeliyiz. Burada onun mənfi çıxmasının nə səbəbdir? Aylık ödənişlər bizə burada mənfi nə çıxır? Burada deyək ki, kredit məbləği. Biz hansı məbləği götürmüşük, misal üçün, bankdan? Və nə qədər məbləğ ödəyəcək? Yəni bir-birinin tam zidd əməliyyatlardır deyə ona görə mənfi nə çıxır, bu da normaldır. Mənfi nə çıxmasını istəmiriksə, bura bir mənfi yazsaq, artıq 540 müsbət olaraq göstərmiş olur. Bu aslında nə gətirib çıxarır? Misal üçün, biz hər ay 540 manat ödəsək, bunu da vursaq 25 ilə, aslında edəcək 162 min məbləğ. Hansı ki, bizim aslında götürdüyümüz kredit məbləği, misal üçün, 70 min idi. Or çıxartsaq da ki, hər onun fərqini çıxartsaq, dolayısıyla 72 min əsas məbləğ borcudur, yəni principal amount-dur, 92 min də sırf təkcə faiz borcu olacaq idi. Biz də hər ikinci cəmi olaraq 162 min məbləğ ödəmiş olacaq idi. İndi belə bir deməli, fərz edək ki, case-lə deyək ki, qarşılaşaq. Misal üçün, biz birinci case olsun 700 manat. Misal üçün, biz hər ay, ayda 700 manat ödəniş şərti olsaydı, bizim faiz dərəcəmiz nə qədər olardı? Və ya tam, deyək ki, tərsi az ki, məbləğ olsaydı, 540 manat yox, artıq 200 manatlıq aylıq ödənişimiz olsaydı, bizim əslində hansı faizlə kredi götürməli olacaqdıq bankdan? Belə bir, deyək ki, hesablamanı apara bilərik. Bunun üçün, hansısa, deyək ki, funksiyanın içərisində və ya nəyəsə dəyişmək ehtiyac yoxdur, qəliz nələrsə funksiyalar qurmağa ehtiyac yoxdur. Riyazi hesablamalar aparmaya ehtiyac yoxdur. Yəni biz burada Excel'de votif analiz hissəsindən bunu apara bilirik, hesablamanı apara bilirik. Burada 3 ədəd deyək ki, bizdən parametr daxil olmasını tələb edir. Birinci set cell var. Set cell hansı deyək ki, məbləği dəyişəcək, yəni bildiğimiz əsas hissə olan onu soruşur bizdən. Və biz bunu dəyişəcəkdik və gətirəcəkdik hansı rəqəmə? Misal üçün, birinci keçdə biz deyəcəkdik ki, 700 manat olsun aylıq ödənişimiz. Artıq 540 manat yox, 700 manat olsun. Burada fikir verin, burada referens deyək ki, xanası yoxdur. Burada əllə ancaq yazmalıq həmin məbləği və formula falan heç nəsə işləməyəcək. Bunun üçün ancaq deyək ki, məbləği yazmalıyıq. 700 manata gətirəcək və hansı deyək ki, nəyi dəyişdi, hansı kanalını dəyişdi. Burada misal üçün, biz bu case-də fərz edirik ki, faizi dəyişəcək. Yəni, faiz hansı faizdən hesablama aparırsın. Bunun üçün, deməli, həmin faiz olan kanalı seçirik. OK vurduğumuz zaman, baxın, artıq burada hesablamanı özü aparır arxa fonda. Burada yenidən OK-ya saxlasaq, məbləğləri dəyişmiş olacaq. Yox, cancel edəsək, böyük ehtimal ki, əvvələ qayıdacaq. Onu da yoxlayaraq. Burada, hətta yox, artıq orayı dəyişməyəcək, saxlamıyorsa.
El olduğu için artık kalacak. Şimdi burada məqsəd nədir? Biz artık fikirlerim burada əgər hər ay 700 madde ödəniş eləyiriksə, demək ki bizdən faiz dərəcəsi əvvəlki keçdə 8 idi. Amma indi demək ki daha yuxarı faiz olmalıdır ki bizim aylıq ödəniş məbləğlərimiz də artıb əslində. Yəni ona görə bu məbləğ artırmış oldu. Həm də faiz, daha doğrusu faiz məbləğini artırmış oldu. Yox, cancel edəndə deməli artıq əvvəlki vəziyyətə qayıtmış olur. 8% qayıtmış oldu. Burada sadəcə məntiqi tutub da yoxlaya bilərik ki, hesablamalar arasında məntiq olaraq düzdür. İkinci kez biz az məbləğ, demək ki, aylıq məbləğimiz az olsaydı. Misal üçün buradan yenidən əməliyyatı icra edirik. Set sell olaraq deməli seçirik 540, to value olaraq 200 manat və nəyi dəyişsin? 8 faiz olan hissəni dəyişsin. Burada ben burada artık 200 manatı getirdi ama burada məbləğ çok az koymuşam diye. Faiz dərəcəsi artık mənfiyinə çıxır. Bu da aslında realistik bir rəqəm deyil. Dolayısıyla ona göre bunu 350 ile misal üçün indiki kəsdə bir daha yoxlayaq. Burada daxil olsaq məbləği seçsək, hansı dəyəri gətirəcək onu seçsək, bir də dəyişəcək hissəni seçsək faiz. Elə 700, 700 bunu da qaytaraq. Deməli 540 seçirəm. Gətirəcək dəyər artıq burada 350 olacaq. 350 yox, 350 və faiz olaraq da 8% seçirəm. Faiz olan hissənin ki, nələr dəyişməlidir. Burada baxın, artıq 350 manat olsaydı bizim aylıq ödənişlərimiz, bizim faizimiz 3% olacaqdı. Hansı ki, bu da biraz məntiqlidir. Yəni, əslində bankdan kreditdə daha az faizini götürmüş olsaydıq, bizim aylıq ödənişlərimiz, aylıq ödəniş məbləği də az olacaqdı buna uyğun olaraq. Yəni, burada ayrı-ayrı kesləri yoxladıq və onların nəticəsində olan, deyək ki, nəticəyə baxdıq ki, nə dəyişir. Bununla bağlı nəsə bir sual var mı kimdəsə? Okey vurduğumuz zaman da bu deyək ki, artıq tətbiq edəcək həmin nəticəni. Cancel vursaq dəyişmiş olacaq. Kısaca funksiyalarına bağlıyım. Payment funksiyası istifadə edədik. Present value funksiyasından istifadə edib tərs əməliyyatı. Yəni bir-birinin əslində elə bir ki, faktorlar eyni faktorlardır. Hamısında deyək ki, eyni deyək ki, cədvəldən istifadə edirəm, amma hər dəfə fərqli deyək ki, nəticəni tapmış olurum. Payment-də aylıq ödənişi tapıram. Present value formulasında və fikir versəniz içərisində kriteriyalarda fərqli bir şey yoxdur. Hər dəfə eynilərdir, sadəcə dəyişmənin, yəni onların formulanın içərisində nəyi bizdən soruşur, onu yazırıq. Misal üçün burada present value, hansı ki 70 min götürmüşük bugünkü kredit məbləğini hesablamaq üçün. Rate-dən tələb olunur, number of period tələb olunur və deyək ki, D8 xanasındakı aylıq ödənişləri onu yazsaq, əslində payment olaraq da, yəni burada fikir versəniz, paymentləri yazsaq, present value-ni çıxartmış olacaq və ya deyək ki, aylıq ödəniş müddət, misal üçün number of period nə qədər idi onu hesablamaq üçün n period. Number of period formulası var Excel-də. Yenidən bizdən rate-dir, misal üçün payment-dir və artıq burada future value-dir, buna diqqət olmalıyıq. Future value yazsa, hansı ki 70 min, orada number of period-u çarpmış olacaq. Bunların üzərində çox vaxt girməyək. Keçək ikinci hissəyə, senaryo mənəcərə. Senaryo mənəcər, hansı ki eyni menüdən daxil oluruq. Motif analiz hissəsində bu birinci olan menüdür. Burada məntiq artıq, bu da əslində əvvəlkinin deyək ki, üzərindən gedir əslində. Sadəcə bunun fərqi odur ki, burada artıq senaryoları qura bilirik. Və burada fərqli, yəni bir senaryo yox, birbaşa, eyni zamanda hamısını göstərə bilər. Biz də əvvəlkində fikir versəz, burada iki senaryo idi, amma hər biri üçün biz ayrı-ayrı deyək ki, əməliyyatı icra elədik. Hədəfə daxil olduq, deyək ki, daxil olub əməliyyatı yenidən icra elədik. Amma senaryo mənəcərdə ona ehtiyac yoxdur. Yəni bir deyək ki, icra eləməyənin hamısını, bir dəfə icra eləməyənin hamısını görə bilirik. Və summary olaraq da, summary ayrıca bir şirkətdə də bütün deyək ki, rezultatı görə bilərik. Yenidən daxil oluruq hesablamalara. Misal üçün, 100 min kredit götürsəydik, 8%-dən 25 il olsaydı, aylıq ödəniş məbləğine baxsaq, hesablamamıza baxsaq, misal üçün, 772. Burada istəyirsiniz bunları manatla icra eləyək.
Aylık məbləğlər də bizə görə 100 min frank yoxsa 8%-dən 772 manat olan şeyləcəkdir. Burada da belə bir hesablama deyim. Məsəl üçün, first fərz edəsək ki, 30%-dən kredit götürmüş olsaydıq, evin qiymətini ödəyəndən sonra dolayısıyla bunu bölməliydik 0,7-yə. 142 minlik bir ev olsaydı, onun 30%-ni tapmış olsaydıq, 42 min eləcəkdi və 142 minlə də 42 min çıxsaydıq, yerdə qalan məbləğ bizim bankdan götürdüyümüz məbləğ olacaqdı, kredit məbləği. 100 min nə görə ödənmiş 8%-ni hesablasaq 25 il və bizim aylıq məbləğlər eləcək 772 manat. Burada da hesablamanı aparmışıq ki, total deyək ki, interest məbləğ nə qədər idi və toplam məbləğimiz nə qədər olacaqdı, onu ödəyəcəyimiz məbləğ nə qədər olacaqdı, burada görünür. Bizim indi fərz edək ki, ssenarilərlə tanış olaq. 4 tane senaryo yazmışız ekranda. Burada baksaq, birinci ile ikinci sırf faizden bağlıdır. Üçüncü, dördüncü ise müddətlə bağlı, hansı ki ille bağlı olan hisseler. Misal üçün, biz bankdan kredi 4 faizden götürmüş olsaydık, bizim aylık ödəniş məbləğimiz ne kadar olacaktı? Ve ikinci case, 6 faizden götürsəydik ne kadar olacaktı? 10 illik götürsəydik deyək ki, ne kadar olacaktı? Ve 30 illik götürsəydik ne kadar olacaktı? Bunları daxil etmək üçün daxil olaraq votif analiz hissəsinə ssenari mənzərə daxil olaraq. Burada əvvəldən deyək ki, qalan var, onu silirəm. Adi ekran bu qaydada açılır. Default olaraq belə açılır. Və deyirəm, birincidən başlayıram. Ssenari name olaraq yazıram ki, misal üçün low interest rate. Nəyi dəyişsin? Misal üçün, məbləği dəyişsin. Aylıq məbləği dəyişəcək. Daha doğrusu, adi məbləği dəyişmək, biz hər dəfə belə bir şeyle faizi dəyişək və hansı faizə gətirsin onu dəyişək. Okey vursaq, gətirəcəyi faiz olaraq. Artıq burada, misal üçün, 4 faiz deyək ki, 4 faizdən olsun. Bunu əd eləsək, arxa fonda səfərimizə əd eləmiş olur. Aha, əd eləmiş olur. Və buradan da artıq bu qaydadan da daxil edə bilərik və hər dəfə misal üçün OK verib yenisini əlavə edə bilərik. İkinciyə baxırıq ki, high interest rate. Və yenidən faiz olan hissələr dəyişəcək. Bu dəfə artıq misal üçün 8% yox. Burada high əvvəlki dəyişib. Burada misal üçün 10 yazıq. Burada yerdən də dəyişərəm onu. 10 yazıb OK vursaq, artıq burada görürük ki, bunu əlavə edir və yenidən bizdən əd eləməyi tələb edir. Amma orada ədə vursa da birbaşa, özü arxa fonda bu əməliyyatları icra edib dəyişmiş olacaq. Bir dənə də əlavə edirik, misal üçün bu dəfə olsun low long term müddət olaraq. Misal üçün aşağı term olsaydı, burada artıq dəyişəcəyimiz xana fərqli olacaq. Daxil olaraq 25 olan xanaya ki, hansı xananı dəyişəcək. Və deməli, OK vurduğum zaman bizden soruşur ki, nəyə dəyişsin? Burada 10 seçirik, ona dəyişsin. Add buraq, yenidən yenisini seçək. Burada da high, deyək ki, long term seçirik. Bundan sonra da, misal üçün, dəyişəcək xananı dəymirəm. O B3 düzdür mü? Düzdür, 25-dir. OK vururam. Bu dəfə də misal üçün, 30 seçirəm. OK vururam. Artıq 4 tane hamısı deyək ki, icra olunub. Show verdiğim zaman burada baxın, ən axırıncı deyək ki, hansı seçilirsə onu icra eləmiş olur. Və burada nəyə fikir veririk? Əgər bizim misal üçün, əvvəl 25 il idi. 25 il yox, 30 il götürmüş olsaydıq, artıq aylıq ödəniş məbləği dəyişəcək. Onun dəyişmiş oldu arxa fonda. Və burada summary olaraq belə baxa bilirik aslında. Summary-ə daxil olub. Summary-ni misal üçün harada versin? Misal üçün, vermiş olsa artıq belə bir deyək ki yeni ekran, yeni worksheet-də belə bir deyək ki ssenariyonun summary-sini qurmuş olacaq. İlkin neçə faiz idi? Misal üçün 8 idi. Biz burada nədən istifadə eləmişik? Hə, dəyişdiklərini də highlight edib. Deməli 8%-dən biz hesablama aparmışdıq əvvəl 734 manat olsaydı əgər burada da hansı fikir versək hər birinə deməli 3 və 4, 4 və 5 və 6. Onlar burada 2, 3. Sonra da burada
olur. Burada aradakı demək ki, fərqlərini çıxardır ki, hər ay əgər 4%-dan olsaydı, bizim aylıq ödəniş məbləğimiz nə qədər olacaqdı? Yox, 10%-dan olsaydı nə qədər olacaqdı? Və müqayisədə də görürük ki, əslində 8% olanda 734 manat idisə, 4%-dan olsaydı artıq deməli daha az faizdir deyə aylıq ödəniş məbləği də az olacaqdı. Yox, faizi yuxarı olacaqdı deyə dolayısıyla ödəyəcəyimiz məbləğ də, aylıq ödəniş məbləği də yuxarı olacaqdı. Və ikinci keysə baxsaq, burada long term hissəsi artıq burada periodu biz deyək ki, dəyişirik. Burada faiz ona görə eyni saxlayıb. Period 10 illik olsaydı, əgər bizdə standart olaraq, misal üçün, 25 illik yox, artıq ödəniş məbləği, aylıq ödəniş məbləği daha böyük məbləğ olacaqdı. Bu da düzgündür, çünki biz əgər qısa bir vaxt ərzində ödəmək istəyirsə borcumuzu, aylıq ödəniş məbləğləri daha böyük məbləğ olacaq. Yox, əgər misal üçün biz 30 illik seçmiş olsaydı, burada artıq aylıq ödəniş məbləğlərinin məntiq olaraq, yəni az bir məbləğə çevrilmiş olacaq ki, müddət çünki daha çoxdur. Bunu da icra elədiyimiz, deməli, bir daha inputlara baxıram və icra elədiyimiz əməliyyat hissəsi data menüsüne daxil oldu. Buradan what if analiz hissəsindən senaryo menedjerdən daxil olaraq bu hissədən icra edirik. Senaryoları əlavə edə bilərik, silə bilərik, misal üçün düzəliş edə bilərik, düzəliş edəsək daxil olub içərisində misal üçün input bayaq seçmişdik. Input və OK vurduğumuz zaman da hansıya gətirsin deyək ki, nə ilə əvəz edəcəkdir onu seçib OK vurub düzəliş edə bilərik. Summary verib verdiyimiz zaman isə burada senaryo summary olaraq bu hissədə demək ki, yeni işdə bunların hamısını qeyd elədim. Bunlardan sonra üçüncü də solver ilə tanış olacaq. Solver ilə bağlı belə deyim. Burada da biz hansısa bir deyək ki, case-ləri üzərindən gedəcək. Burada aslında bizim vaxtımız var. Hələ ki, icra edə bilərik. Deməli, belə bir məlumatla tanış olaq cədvəldə. Cədvəldə misal üçün 3 ədəd bizdə zavod var. Fərz edək ki, başqa-başqa yerlərdədir bu zavodlar yerləşir ərazi olaraq. Və onların deyək ki, istehsal sayıları qeyd olunur. Nə qədər olacaq? Birinci rüb, ikinci rüb, üçüncü rüb və dördüncü rüb. Misal üçün, ay ərzində olan istehsal sayılarıdır. Və aşağıda da anbar üzrə tələblər var. Misal üçün, fərz edək ki, anbarda 180 ədəd deyək ki, məhsula yer olacaqsa və elə bizim case ilə formalaşmalıdır ki, burada da istehsal sayı bunların hamısına bərabər olsun. İndi mən bunların hamısını silirəm buradan, aslında sıfır olsun və bunun hamısını yenidən icra edək və solver-in köməkliyi ondan ibarət ki, solver-i icra elədiyimiz zaman həmin bu input-u deməli özü doldurmuş olur və bizim əvvəlcədən deyək ki, belirlədiyimiz həmin o şərtləri hamısını icra eləməklə onu deyək ki, doldurmuş olur, yəni o qaydada. İlk olaraq deyim ki, datada solver ekranı ribbon da deyək ki, birbaşa default olaraq olmur. Bunu gətirmək üçün fail hissəsini daxil oluruq, option hissəsini daxil oluruq, burada add-ins hissəsini daxil oluruq. Add-ins hissəsindən deməli bu hissədə Excel add-ins-ə daxil olsa burada solver add-in var. Bu default olaraq sonra olmuş olur. Ona görə yandırsaq check işarəsini qoyuruq və OK vurduğumuz zaman artıq solveri gətirmiş olur. Data hissəsində burada analyze adlı bir deyək ki, yeni hissə meydana çıxmış olur. Ora daxil olub solver hissəsindən biz deməli əməliyyatları icra edə bilirik. Bizim hər bir deyək ki, kriteriyalara şərtləri əlavə edə bilirik. Onları əlavə eləməmişdən sadəcə biraz da deməli bizim case barədə məlumat verim. Burada məqsəd nə idi? Bizim case-imizdəki məqsəd. Burada sağ sayıda daşıma xərcləri qeyd olunur. Misal üçün, birinci zavodun daşıma xərci 1,25 olsun. Bu da ola bilər ki, zavodun yerləşdiyi ərazinin uzaq, yaxın olmasına asılı olaraq dəyişə bilər, az ola bilər, çox ola bilər. Və deyək, misal üçün, toplam olaraq da biz buradan neyirik? Hər bir ədəd olan daşıma xərcini vururuq onun, deyək ki, sayına olan məhsul sayına və dolayısıyla daşıma xərclərini də çıxardırıq və burada da onların cəmini görə bilirik. Bizə lazımdır ki, burada misal üçün İ8 xanasında olan məbləğ daşıma xərci minimum olsun. Yəni bu məbləğin misal üçün minimum məbləği hesablasın və bu hesablamanın dolayısıyla Excel necə eləyəcək? Excel-ə baxacaq ki, bu xanalar, inputlar hər biri hansı xanalara gedir, hansı xanaların içərisində olan. Dolayısıyla bizdə formulada trace hissəsindən danışmışdıq əvvəlki dərslərdə. Trace
precedence hər dəfə prediksiya göstərir ki, əməliyyatlar hansılardan deyək ki, inputları götürür. Və bu inputları Excel-özü artıq bizim deyək ki, bəli elədiyimiz şərtlərin əsasında hamısını təyin edəcək. Bunu təyin eləməsi üçün bizdən deməli indi şərtlərimizə baxaq. Misal üçün, birinci şərt nə idi? Hər zavod rüb ərzində ən az 20 ədəd məhsul istehsal eləməlidir. Zavoda baxıram, rüb ərzində olan məbləğlərə baxıram. Dolayısıyla, misal üçün, B5 xanasından E5 xanasına qədər olan əməliyyat rangedə hər biri, yəni ən az 20-dən böyük bərabər olmalıdır. Burada formula qurmuşuq və ki, onları yoxlayaq. Əgər ən axırda deyək ki, solver-dəki nəticəni görəndən sonra əslində hamısı true-ya çevrilməlidir. Birinci yazdığımız formula nədir? Misal üçün, hər bir zavodda da rüb ərzində olan əməliyyatlar, misal üçün, deyək ki, bu range 20-dən böyük olmalı idi, bu range böyük olmalı idi və bu range böyük olmalı idi. Dolayısıyla minimumu hər bir range-ə belə bu qaydada tətbiq edə bilərik. Minimum B5-dən E7-yə qədər olan böyük bərabər də 20. Və bunu daha çətin hissədə də qura bilərik formulada. And köməkliyi ilə bərabər qoyub minimum verib hər birindən deyək ki, ayrı-ayrılıqda range-lərin 20-dən böyük bərabər kimi qura bilərik, amma buna ehtiyac yoxdur. Adi qaydada minimum verib hamısını seçə bilərik. İkinci şərtə baxa bilək. Burada nə istəyir bizdən? İstehsal güclərini verir. Burada nədir məsələ? Zavodun birincinin, misal üçün bunun, istehsal gücü 92 ədəd istehsal edə bilir. İkinci zavod 45 ədəd istehsal edə bilir. Və üçüncü zavod 55 ədəd deyək ki, məhsul istehsal edə bilir. Bu nə demək? Bu maksimum istehsal gücüdür. Dolayısıyla onların hər bir zavodun deyək ki, istehsal gücləri rübüzr olan məbləğlər bunları keçməməlidir. Məsəl üçün, burada maksimum məbləğdir deyə 92 ədəd istehsal edə bilir deyə. Bu, onların bir yuxarı, deyək ki, limitləri olmalıdır. Və üçüncü, hər rüb üzrə istehsal sayı anbar üzrə olan tələbə bərabər olmalıdır. Bu nə deməkdir? Burada istehsal sayıları yazılıb. Nə qədər olacaq və o saylarda dolayısıyla hər zavodun deyək ki, rüb üzrə olan məbləğləridir. İstehsal etdiyi məbləğlərin deyək ki, ədədlərin cəmidir. Və anbar üzrə tələbləri də yazmışıq. Ona bərabər olmalıdır. İndi burada hal-hazırda false göstərir. Çünki müqayisə edəndə hal-hazırda sıfır yazılıb bura və ambarajlı tələblər də qeyd olunub. Bir-birinə bərabər deyil. İndi solver ilə tanış olaq. Ola bilər ki, vaxt qurtarmaz, vaxt daha doğrusu qurtarar, çatmaz. 10 dəqiqəlik bir fasilə edərik. Ondan sonra yenidən qaldığımız yerdən davam edərik. Birinci solver-ə daxil oluruq. Deməli, data hissəsindən, burada analiz hissəsindən solver-ə daxil oluruq. Solver ekranı ilə bağlı birinci məlumat verim. Birinci bizdən nə istəyir? Set objektiv hissəsində biz hansı deyək ki, parametri və burada to hissəsində maksimum, minimum və ya birbaşa olaraq dəyər olaraq bunu seçsək, yazacağımız rəqəmi gətirib çıxaracaq. Hətta belə bir də option var. Bizim bura seçəcəyimiz deməli xana daşıma xərcinin toplam olan hissəsidir, hansı ki bu xana. İ8 xanası. Onu seçdiyimiz zaman biz istəyirik ki, daşıma xərclərin minimuma getirsin. Minimuma aparıb çıxarsın. Ona görə burada minimum seçmiş oluruq. Və deməli bizdə hansı xanaları dəyişəcək range olaraq. Burada da fikir versək, range olaraq bizdən əslində buradan deməli baxaq, adlanan B5-dən E7-yə qədər olan hissədir. Hansı ki əslində bu hissəydi. Hansı ki ağla ekranda əks olunub. İstəyirdik ki, bunu Excel özü bizim üçün yazsın ki, birinci zavod, misal üçün, birinci rübdə nə qədər məhsul istehsal eləməlidir, ikinci zavod nə qədər məhsul istehsal eləməlidir və üçüncü zavod nə qədər məhsul istehsal eləməlidir. Hər birini burada Excel özü doldurmalı idi bizim üçün. Bu, hansı ki Excel-in, deyək ki, solver-in birinci hissəsi idi ki, nələri, deyək ki, dolduracaqdı. Misal üçün, biz seçdik ki, daşıma xərcini minimuma gətirsin və hansı hissəni dəyişməyin. Bunu da dolduracaq. İndi isə Excel-də ikinci hissədə demək ki, solver-də constraint hissəsi var, yəni məhdudiyyətlər əlavə edə bilirik, limitlər qoyuruq. Limitlər qoymaq üçün burada əvvəlcədən yazmışıq bunu. Bunu silib yenidən əd edə bilərik. Reset ola desək, hamısını eyni bir dəfə deyək ki, hamısını silmiş olacaq. Və burada bir-bir hamısını demək tanış olaq. Birinci yazdığımız nə idi? B5-dən E5-ə qədər olan hissə. Fikrimi burada artıq yazmışıq onları. Və birdən ikinin arasında sırası da dəyişib. Deməli, bunun üzərindən gedək. Burada B5-dən E7-yə qədər olan range seçmişik. Dolayısıyla və demişik ki, burada hətta istəyirsə hamısını silək.
yeniden İsrail'e karşılık yaranmasın. Reset olayı. Reset olayı ise Ümmü Hamsın seçecek. Birinci set objektivi buradan demeli. Bizə lazım olan kanalı seçirik, nəyi minimuma gətirsin və nələri dəyişsin. Nələr dəyişiləcək hissəsində də range olaraq bunu seçirik. Sonra daxil olur constraint hissəsinə. Hə deyilir. Baxırıq ki, birinci şərt nədir? Bizdən istəyirdi ki, hər zavod rübərsində ən az 20 ədəd istehsal edilməlidir. Yəni bunu seçsək əgər. Bu arada vaxta 10 dəqiqə qalıb, onun bildirişi gəldi artıq. Deməli, bizdən nə istəyir? Range seçdi. Range seçəndən sonra ən azı 20 ədəd seçməlidirsə, dolayısıyla burada hər biri 20-dən böyük bərabər olur. Burada da yazırım 20. Burada fikirlərin hətta referans da edə bilərik. Əgər əvvəlcədən ayrı-ayrı kanalları yazmış olsaydı, bunun numerik olaraq dəyərləri birbaşa ona da istinad edə bilərdik. Nə deyirik? Sonra keçirik ikinci. Zavodun deməli, istehsal gücü. Birinci zavod maksimum 92 ədəd istehsal edə bilir. Ona görə bunu seçsək əgər. Burada da baxmalıyıq ki, burada kiçik bərabər olmalıdır ki, maksimum yəni 92 keçə bilməzdi bu. Nə deyirik? Deyək ki, ikincini seçək. İkinci zavod deyək ki, istehsal gücünü seçirik. Buradan yenə kiçik bərabərdir. Burada da artıq 45 olmalıdır. Nə deyirik? Bunlar da şərtlər də əvvəlcədən vermişik. Və üçüncünü seçək. Misal üçün, üçüncü zavod. Hansı ki, B7-dən deyək ki, E7-yə qədər olansa. Onun da gücü 55-dir. Yəni 55-i keçməlidir. Nə deyirik? Və bizdə deməli, axırıncı şərt qaldı. Hər rübü üzrə İstehsal sayı ambar rolun tələbə bərabər olmalıdır. Bu nə demək? Burada istehsal sayını seçsək və burada daxil oluruq. Burada fikir verim şərtlər də kiçik bərabər, böyük bərabər, misal üçün bərabər olmalı və digər şərtlər də var. Onları da seçə bilərik. Bərabər seçsək əgər ambar tələbi də seçsək, artıq range olaraq seçmişik və burada da range olaraq seçmişik. Onu da ədə edib. Okay, əslində okey vuramayacaq çünki boşluq hal-hazırda heç yazmamışıq. Cancel vursaq artıq imtina edib və bütün əvvəlkiləri əd eləmişdik deyə əvvəlki deyək ki, məhdudiyyətləri artıq burada görə bilirik. Bir daha da yoxlayaq istəyirsiniz üzərindən keçək. Birinci olaraq burada sırası dəyişmiş olaraq mı buradan baxaq. Deməli, B5-dən E7-yə qədər bütün deyək ki, bu aralığı seçmişdik. Demişdik ki, 20-dən böyük olmalıdır. Hər zavod rübərsində ən az 20 ədəd istehsal etməli idi. Sonra birinciyə aid olan hissə B5-dən E5-ə qədər olan hissə deməli, birinci zavodun məlumatları 92-dən kiçik bərabər olmalıdır. İkinci 45-dən kiçik bərabər olmalıdır. Və deməli, üçüncü zavodun məlumatları da deyək ki, istehsal gücü də kiçik olmalıdır 55-dən. Hansı ki, bunu da burada qeyd eləmişik. Və son olaraq da hər rübü üzrə istehsal sayı anbar üzrə olan tələbə bərabər olmalıdır deyə bir seçim qoymuşdum. Biz burada solve desək, bunu da sağa doğru deyək ki, ya aşağı doğru gətirək. Burada baxın bizdən deməli optionlar verir və nəyi göstərir bizdə. Solver found the solution. Solution tapıb artıq və all constraint deməli optimal conditions are satisfied. Bütün də qurduğumuz deyək ki, məhdudiyyətlər də hamısı ən optimal vəziyyətdə artıq exonunu deyək ki, icra edir. Burada OK vursaq, Keep Solver Solution vursaq, artıq onu ekranda saxlayacaq. Yox, əgər Restore vurub OK vursaq, əvvəlkinə qaytaracaq, əvvəlki dəyərlərə. Burada heç bir əməliyyatı icra eləmədən artıq bunun üzərinə baxaq və bunu biraz danışaq bu haqqında. Burada nə icra edib? Birinci baxsaq, zavodun gücünə baxıb ki, rübərsinin hər biri birinci nə qədərdir maksimum? 92 ədəd. Və onu da deyək ki, onu da gətirib çıxardıb hətta. İkinci də baxıb ki, nə qədər eləməli idi? Deməli, maksimum 45 ədəd. Orada 45 olmasını çalışmayıb, 43-də saxlayıb. Niyə? Çünki məntiqdən baxsaq, ikinci zavodun daşıma xərci çoxdur əslində. 1,4-ü, misal üçün, fərz edə bilək ki, o aralda yerləşir. Hansı ki, onu əgər 45-ə gətirsəkdir, bu dolayısıyla burada da deməli, daşıma xərci də əslində çox olacaqdır. Ona görə Excel çalışır ki, daşıma xərclərini minimuma gətirsin. Və burada da həm də maksimum səviyyədə deyək ki, faydalılıqla yararlanmağa çalışır ki, necə deyək ki, buradan bir səmərə götürsün.
43-cü cavabda da baxır 55. Bunu da aslında daşmaq həcc o qədər də çox deyil. 45-də orada da maksimumdan aslında yararlanıb. 55-də ondan da yararlanıb. Digərlərində bir neçə demək hesab olunaraq aparıb arxa fonda. Və hər birini aparandan sonra artıq burada belə bir mənzərə yaranır. Toplayanda deyək ki, hər üçünü rübə üzrə 180 verib və bu 180 da bizim əvvəlcədən təyin etdiyimiz məbləğə, cəmi oxşuyur. Yəni hansı ki belə bir misal üçün tapmaca fərz eləsək, bu tapmacanı da artıq həll edib. Bunların cəmləri də artıq bir-birinin üst-üstə düşür. Hər birini, deməli, bizim qurduğumuz bütün bu, deməli, konstrentlər, məhdudiyyətlər, artıq şərtlər, belə deyək, hamısı öz, deməli, düzgün qaydada icra olunub. Safe scenario verdiyimiz zaman artıq burada, misal üçün, daşıma xərci olsun. Okey edilirsə, əvvəlcədən artıq onu solver-in içərisində yadda saxlayacaq. Və hər dəfə bizə gələk Excel-ə bağlısaq da, yəni də misal üçün tam başqa bir Excel açsaq, yadda da solver-in içərisində daxil olsa, aslında senaryonu save eləmişdik deyə artıq bunları, deyək ki, bütün bu məhdudiyyətlər, şərtlər də daxil olmaqla hamısını yadda saxlamış olur. Yəni, buna da, deməli, nəzərə yetirə bilərik. Nəsə bir sual var mı bununla bağlı? Yəni hansısa üzərindən əgər sürətli keçdimsə, yəni hansısa qaranlıq qalıbsa. Və hətta sonda da baxsaq, bütün şərtlərin, deməli, düzgün icra olunub-olunmamasına baxsaq, görürük ki, hər, yəni əvvəlcədən qurduğumuz şərtlər hər biri artıq yəni, true-dur. Deməli, hamısını düzgün şəkildə icra edib. Solver aslında praktiki bir deməli, case, yəni çox da istifadə olunmur. Razıyam, yəni çox da o qədər şey istifadə olunmur deməli, solver-dir. Amma icra elədiyini, yəni əməliyyatın məntiqinə baxsaq, çox-çox yəni, faydalı bir aslında tool-dur Excel-də. Düzgün istifadə edə bilsək ondan, yəni çox faydalı bir tool-dur. Hər dəfə də biz başqa case-lər ola bilər. Misal üçün, burada mən deyək ki, zavodlar da, onların istehsal gücüdür, daşıma xərcləridir. Belə bir case-dən istifadə eləmişəm. Amma ola bilər ki, tam başqa bir case olar. Orada sizə, misal üçün, maksimum dəyərlərini tapmaq istəyərsiniz. Misal üçün, satış gəlirləri ola bilər. Deyək ki, satış məbləğləri ola bilər. İstəyərsiniz ki, dövriyyə yuxarı olsun, gəlirlər çox olsun. Və ya value of seçsəz, birə-bir sizə lazım olan dəyər seçə bilərsiniz ki, o dəyərə gətirsin. Və hansı deyək ki, nələri dəyişməklə, nələri, misal üçün, nələri gətirməklə onlar burada yazıb. Solve dediyin zaman Excel onu arxa fonda deyək ki, icra edəcək və sizin bütün şərtləri nəzərə almaqla hamısına deyək ki, arxa fonda hesablayıb həmin nəticələri gətirmiş olacaq Excel. Və əgər sual yoxdursa, yəni dərsə, yəni bugünkü dərsi burada yekunlaşdıraq. Recordinglərdə YouTube-da baxa bilərsiniz hamısına. Bir daha çox sağ olun. Sağ ol Məsud. Sağ ol hələlik.